Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Xəbər verdiyimiz kimi, bakalavriyat səviyyəsi üzrə ali təhsil müəssisələrinə aparılan ixtisas seçimi müsabiqənin nəticələri açıqlanıb. Azərbaycan Universitetləri səhifəsinə istinadən xəbər verir ki, bəzi yeni keçid ballarının aşağı olması sosial şəbəkələrdə təəccüblə qarşılanıb və müzakirələrə səbəb olub. Bunlar aşağıdakılardır. ADNSU, Geologiya və Geofizika Mühəndisliyi, Tədris İngilis dilində dövlət sifarişli 200 bal, BMU, Energetika Mühəndisliyi, dövlət sifarişli 215 bal. AZMİU, Maşin Mühəndisliyi, dövlət sifarişli 200 bal. AZMİU, Nəqliyyat Mühəndisliyi, dövlət sifarişli 200 bal. BMU, Maşın Mühəndisliyi, dövlət sifarişli 200 bal. AZTU, Maşın Mühəndisliyi, dövlət sifarişli 200 bal. AZTU, Nəqliyyat Mühəndisliyi, dövlət sifarişli 202 bal. AZTU, Mexanika Mühəndisliyi, dövlət sifarişli 214 bal.